Qəbələdə 13-cü Beynəlxalq Musiqi Festivalına bugün start verilib. Avqustun 2-sinə dək davam edəcək festival Heydər Əliyev Fondunun təşkilatçılığı Mədəniyyət Nazirliyinin dəstəyi ilə keçirilir. Ümumili lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Qəbələ Beynəlxalq Musiqi Festivalında Azərbaycanla yanaşı Böyük Britaniya, Estoniya, Litva, Polşa, Rusiya və Türkiyədən dünya şöhrətli musiqiçilər, ifaçı və dirijorlar, musiqi kollektivləri iştirak edəcək. Festivalın təntənəli açılışı 21:00-da, az sonra Viva Opera adlı konsertlə başlayacak. Açılış konsertində əməkdar artist Əyyub Quliyevin və Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestrinin müşayiəti ilə salistlər, xalq artistləri Dinar Əliyeva, Əvəz Abdullayev, Samir Cəfərov, Yusif Eyvazov və əməkdar artist Səbinə Əsədova çıxış edəcəklər. 2009-cu ildən ənənəvi təşkil olunan festivalda bu dəfə də musiqisevərlər üçün maraqlı proqramlar təqdim ediləcək. Bir həftə ərzində klassik, kamera musiqisi və muğam axşamları təşkil olunacaq. Festival günlərində Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyası Gənclərə dəstək layihəsi çərçivəsində gənc ifaçıların konserti, Mixail Litski və Varimanın ustad dərsləri də olacaq. Bu 13-cü Beynəlxalq Qəbələ Musiqi Festivalı bir gün artıq start götürdü. Və bu əlbəttə ki, həm biz musiqiçilər üçün, həm ümumiyyətlə bizim xalqımız üçün, həm bölgə xalqı üçün çox böyük bir bayramdır. Festivalın çox böyük rəngarəng proqramı var. Demək olar ki, musiqi sənətinin bütün istiqamətlərində burada musiqi əsərləri səslənəcək, həm kamera musiqisi axşamları təşkil olunacaq, həm simfonik orkestrindən müxtəlif çox gözəl proqramlar təşkil olunacaq, xaricdən gələn qonaqlarımız var, belə bir nüfuzlu musiqi festivalında iştirak etmək onlar üçün də çox böyük bir vacib məqamdır.